Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ağır vəziyyətdə xəstəxanada yatan xalq artisti Mələk xanım Eyyubovanın gəlini evə buraxılıb. Mətbuat az xəbər verir ki, bu barədə sənətçinin oğlu Cəfər və qızı Nəzrin paylaşım edib. Cəfər Nəcəfov sosial media hesabında Mərkəzi Gömrük Hospitalına və həkimlərə təşəkkürünü bildirib. Qeyd edək ki, Səadət Nəcəfovanın böyrək çatışmazlığından əziyyət çəkirdi. Vəziyyəti ağır olduğundan o, aprelin 28-də qəfil xəstəxanaya yerləşdirilmişdi.